Salam, hər vaxtınız xeyir olsun kanalımın dəyərli izləyiciləri, hörmətli müəllimlərimiz, xoş gəldiyin hər birinizə. Ümid edirəm ki, hər birinizdə xoş ruhiyyəti hiss etdir. Əmək işənəşmə və bu gün sizlərə Quryklundan Miqve sertifikat imtahanında müəllimlərimizin qarşılaşa biləcəyi müəyyən sual tipləri var ki, mən həmin sual tiplərini zəhn təqdim edəcəm. Artıq uzun müddətdir ki, kanalda bol-bol sizlərə izahlar yerləşdirirəm. Məs bu izahlardan xəbərdar olmaq üçün kanala abunə olmağı unutmursunuz. Aşağı hissədə Gül Şənəşmə və onun sağ tərəfində biz rəngdə abunə var. Həmin işarəyə toxunaraq kanala abunə olursunuz. Bundan də əlavə qeyd etdim ki, əlaqə nömrəmizi bu hissədə yazmışam. 055 280 5924. Bu bizim əlaqə nömrəmizdir. Əlaqə saxlayaraq yeni açılan qruplarımıza da qeydiyyat ata bilərsiniz. İndi isə gəlin vaxt itirmədən başlayaq suallarımızın izahına. Demək, 1-ci sualımızda bizə deyir ki, Həmid dərsdən sonra oyun zallarına getmək sevməzdə, sinif yoldaşları tərəfindən qınanmaması üçün dərsdən sonra onlarla birlikdə oyun zallarına gedir. Həmidin davranışı mənəvi inkişaf nəzəriyyəsinin hansı mərhələsinə uyğun gəlir? Məmlə, baxın, mənəvi inkişaf nəzəriyyəsində müəyyən mərhələlər var. Həmin mərhələlərdən biri də məskəb qəbul etmə mərhələsidir ki, burada ə e, sanki 3-cü e, şəxsin ürəyi xoş olsun deyə läйсə şey edirsən. Yəni misal üçün 3-cü şəxsə özünü sevdirmək üçün sanki mən yaxşı adamam, yaxşı insanam. Yəni bu təsiratı qarşındakı adama bağışlamaq üçün edirsən. Nəyinsə xatirinə. Burada da fikir verirsiniz. Deyir Həmid dərsdən sonra oyun zallarına getmək sevməsə də sinif yoldaşları tərəfindən qınanmaması üçün yoldaşları tərəfindən deyir o həmin o sinif yoldaşlarının qınanmaması üçün dərsdən sonra onlarla birlikdə zala gedir. Yəni, də burada Həmid özünü onlara qəbul elətməyə çalışır ki, sanki mən də sizin kimi sevirəm bunu. Mən də istəyirəm məsəl idman zallarında tutaq ki, futbol olsun, voleybol olsun, yəni digər oyunları oynamağı sevirəm. Amma Həmid bunu sevmir, fikir verirsiz? Bir sevmir. Deyir sevmir məsəl də, amma sinif yoldaşları tərəfindən qınanmamaq üçün, yəni onlara özünü yaxşı göstərmək üçün gedir. Bu hansı mərhələ olar? Təbii ki, qəbul olunma mərhələsi, C variantı. Gecə növbəti sualımıza Demə, növbətcəmizə qeyd olunub ki, mənim feilin şəkilləri mövzusunu tədris edir. Bu özün şagidlər tərəfindən necə mənimsəldiyini müəyyənləşdirmir. Müəllim hansı pedaqoji tələbi pozur? Baxın, feil mövzusunu keçir, amma mövzunun şagidlər tərəfindən necə mənimsəldiyini müəyyənləşdirmir ki, görüm mənim şagidlərim öyrənilib, öyrənməyibmi? Yəni bunu eləmirəm. Sadəcə fikirləşin ki, kör-körənə çor keçir-gedir. Bu nə olacaq? Təbii ki, inkişaf yönlü pozur. Niyə? Əgər sənin şagirdin nəyi bilib bilmədiyinə bilə vasitə Yəni müşahidə etmək istəyirsənsə, yəni onun inkişaf eləbəsini istəyirsənsə bunu yoxlamalısan. Görəsən sənin şagirdin öyrənibmi? Məsələn, şagird isim mövzusunu yaxşı bilir, düzdür? Müəllim gedir, gəlir, gedir, gəlir ismi danışır. Axı ah, day bunu bilir. Bunu bilirsən, ona bilmədiyini öyrət. Axı bu bunu bilirsəsə sən bunu gedib gəlib deməyini, o nə öyrənəcək, nə inkişaf edəcək? Burada da başqa bir aspektdən yanaşılıb. Yəni müəllim feilin şagirdlərə, deyir, fel mövzusunu keçir, şəkillərini daha dördü. Bu son soruda şagirdlə təsvir necə mənbəsini müəyyənləşdirmir. Yəni ona maraqlı deyil də necə mənimsiyib, mənimsiyiblə belə düşünür. Siz o sinifdə inkişaf olar? Təbii ki, yox. B variantı, inkişaf yönümlülük. Gəl növbəti suala. Şagird oxuduğu mətnində gedən prosesləri meyarlara əsasən mühakim edir. Məni yadınızda saxlayın. Əgər mən nəyisə əsasən mühakimə edirəmsə, yəni rəy bildirirsən, fikir bildirirsən, dəyərləndirirsənsə, bilavasitə tənqidi təfəkkür olacaq. Çünki tənqidi təfəkkürdə nəyisə əsasən nəyisə edirsən, Yəni burada da mühakimə edir, təbii ki, tənqidi təfəkkür. Sualı bir də oxuyuram. Şagird oxuduğum mətnində gedən prosesləri meyllərə əsasən mühakimə edir. Yəni nəyisə əsasən rəy bildirirəm, münasibət bildirirəm, fikir bildirirəmsə bu tənqidi təfəkkürdür. Bəzən mənə deyirlər ki, "Mənim tənqidi təfəkkür pis bir şeydir." Yəni pis bir tənqid etməkdir kimsəyə. Xeyr, tənqidi təfəkkür kimsə tənqid etmək deyil. Kimisə haqqında yaxşını da pis də düşünərəkdən qərar verə bilmək, rəy bildirə bilmək. Məsəl üçün kiməsə pis demək qədər asan bir şey yoxdur. Hə filan kəs pisdir. Amma belə vəziyyətlər var. Məharətim var, kimisə haqqında yaxşıları danış, pisləri yox. Hə burada da tənqidi təfəkkür olacaq. Sualı bir də oxuyuram. Şagird oxuduğu mətnə gedən prosesləri meyarlara əsasən mühakimə edir. Burada uşaq nəyisə əsasən düzgün rəy bildirəcək, fikir bildirəcək. Ona görə olacaq tənqidi təfəkkür. C variantı ki tez növbətdə suala Ə planlaşma zamanı tədrim fəaliyyətinin əsasən ə, nəyə xidmət edir? Baxın, təlim üməcə planlaşmada tədrim fəaliyyətinin qiymətləndirmədir. Bunlar hamısı bilavasitə yadda saxlayın ki, dərsə məqsədinin reallaşmasına xidmət edir. Yəni mən dərsimin məqsədini reallaşdırmışam mı, ya reallaşdıra bilməmişəm mi? Yəni bilavasitə dərsinin məqsədinin reallaşdırılmasına xidmət edir. Yəni B variantı. Çünki istər planlaşmada olan o qiymətləndirmədir, öyrənmə fəaliyyətləri də tədrim ialetləridir. Yəni bunlar hamısı dərsə məqsədinə xidmət edir. Ona görə B variantı. Gecə növbətü salam. Lorenz Kolbeg mənəvi inkişaf nəzəriyyəsinə görə başqalarının fikirlərinə əsasən davranan, gözləntiləri nəzərə alaraq dəmiyətin yanaşmasını üstün tutan şagird mənəvi inkişafın hansı mərhəsəsindədir? Fikir verirsinizsə, burada da bilavasitə qəbul olunmadı. Niyə? Ona görə qəbul olunmadı ki, burada da sanki yenə də özünü kiməsə, üçüncü şəxslərə, üçüncü tərəflərə qəbul elətdirmək istəyir. Mən yaxşı adamam, mən yaxşı insanam, mən yaxşı, məsələn, sizinlə eyni fikirdəyəm. Mən özünü sanki yaxşıya satmaq istəyir də, yəni yaxşı göstərmək istəyir. Burada da sualı bir də oxuram. Mənəvin kef nəzəriyyəsinə görə başqalarının fikirlərinə həssas davranan, gözləntiləri nəzərə alaraq cəmiyyətin yanaşmasını üstün tutan şagird hansı mərhələdədir? Təbii ki, qəbul olunma B variantı. Keçən növbəti suala də doğru fikri müəyyən edin. Aha, baxaq görə doğru fikrimiz hansıdır. Üfüqi inteqrasiya, inteqrasiya məzmun xətləri arasında əlaqəni təmin. Bəli. Baxın, ümumiyyətcə inteqrasiyanın fən daxilinin, yəni fən biri var, fən daxili, bir var fənləarası, bir də var fənlər üstü. Üfüqi və şaquli inteqrasiya deyə bizim fənlər fən daxilinin, yəni özünün bölgüsü var da. Yəni bölünür ki, üfüqi, bir də şaquli. Burda da üfüqi bilavasitə məzmun xətləri arasında əlaqə yaradır. Şaqli isə məzmun standartları arasında. Ona görə bu A doğrudur. E, yəni bunu biz elə bilavasitə A-nı götürəcəyik. Amma digər variantlara da baxmaq istəyirəm ki, görək bunlarda səhv nədir. Elə B-yə baxaq. B-də yazılıb ki, alt standart məzmun xətti üzrə görüləcək fəaliyyətin istiqamətini müəyyən edir. Mənimlə alt standart deyil, bu əsas standartı bunu müəyyən edən. Ona görə bunu çıxdı. Der addsamlar 2 rəqəmlə ifadə olunub. Xeyr, addsamda 3 rəqəmlə ifadə olunmur. 3 rəqəmlə ifadə olunur. Bunda çıxdıq. Eyni fənn daxilində müəllim standartlar arasını inteqrasiyadan istifadə edə bilmək. Niyə də bilmək ki? Edər. Elə də qəşəng eləyər ki, bu da səhv deyil, onda bunda çıxdıq. Sonra E-yə baxaq. Fənlər üstü inteqrasiya 2 və daha artıq fənninə hait edir. Fikir verisiz, axı fənlər üstü deyəndə həyatla əlaqədir. Fənlər arası deyincə bu 2 və daha artıq fənlər olar. Ona görə bunda çıxırıq dan qaldı A variantı. Ha, hə, növbəti sualımıza keçid aldıq. Trol ev heyvanlarını sevmir. Hə, Səbəbi nə ev heyvanlarına qarşı mərhəmətli olmaq ona izah edir. Bu zaman Səbinin davranışı affektiv sahənin hansı mərhələsinə uyğundur? Baxın, Tural bunu sevmir, səbəbi də başa salır ki, heyvanlara qarşı mərhəmətli olmaq lazımdır. Yəni öz dostuna, öz yoldaşına qarşı, öz ö, belə deyək, e, sinif yoldaşı olsun, dostu olsun, e, onunla yəni bir həm fikir, sözləri tutan şəxs belə deyək də, dost kimi adilər. Yəni sənin fikirlərin, sözün e, o, həmin o insanla tutur da. Burada da Səbininlə Turalın söhbəti tutur. Yəni onlar bir-birinin başa düşürlər o mənada. Hə bu burada da Səbnə deyir ki, e, heyvanlara qarşı mərhəmətli olmaq lazımdır. Artur onun dostudur, istəmir ki, o da heyvanlara qarşı pis münasibət göstərsin də, yəni heyvanları vursun, əsin. Hə ona görə hə B variantı olacaq burada dəyərləndirmə. Çünki Səbnə e, Turala affektiv sahənin dəyərləndirmə mərhəsini formalaşdırmağa çalışır. Keçən növbəti sualəm. Şagird xəttini düzəltmək üçün hünsünə dəftərlərinə, müxtəliflərində məşq edir. Baxın, təkrar-təkrar nə isə edirəmsə yadınıza saxlayın ki, bu dəqiqlikdir. Yəni yaxşı pis olacağını düşünərəkdən nəzərə alıxdan təkrar-təkrar edirəm ki, nəsə alınsın. Ona görə B variantı. Keçəy növbəti suala. Ha, növbəti sualımız dedik ki, müəllim şagirdləri ruhlandırmaq üçün onlara konstruktiv rəy verir. Baxın, burada ruhlandırmaq varsa, konstruktiv rəy varsa, Pilovasti Dvekt nəzəriyyəsi olacaq. Yəni Dvektin düşüncə tərzi nəzəriyyəsi olacaq burada doğru cavabımız. Ə e, səbəbdə bilavasitə işte, dediyim kimi şagirdini ruhlandırmaq, yəni şagirdi ruhlandırır. Yəni onu açıq düşüncə tərzinə, bir nə Lord desə sürükleyir. Hə, yəni düşüncə tərzi nəzəriyyəsinə təbii ki, aid olar. Düşüncə tərzində kimin nəzəriyyəsi idi? Təbii ki, Karl Dreken. Doğru cavabımız D. Keçək oncu sualımıza. Mənim müəllim tapşırığı hazırlayarkən səbəb-nəticə tipli tapşırıqlardan, silloqizimlərdən geniş şəkildə istifadə edir. Baxın, səbəb-nəticə tipli tapşırıqlardır, məntiqi tapşırıqlardır, silloqizimlərdir. Bu təbii ki, hansı intellektdə daha çox formalaşdıracaq və yaxud hansı intellekti yüksək olan uşaqlar bunu istifadə edəcək. Təbii ki, məntiqi riyazi, lor da desə başlarını, məntiklərini istifadə edəcəklər. Silloqizimdir, məntiqi tapşırıqlardır. Əsəb nəticə ilə bağlı tapşırıqlardır. A variantı olacaq. Doğru cavabımız A. Bu da bizim testlərimiz. Ümid edirəm ki, nələri öyrənə bilisiniz izahlarımla. Xoş olursa bəyənməyi, sonda öz dəyərlə şərhlərinizi yazmağı unutmayın. Həmçində izahları paylaşın ki, biz də sizlərin tələbatını görüb bol-bol bu izahları yerləşdirək. Əlaqə nömrəmiz aşağı hissədə qeyd olunub. Həm migə, həm də Sherfikasiyə bizə hazırlaşa bilərsiniz. 055 280 59 24. Xoş gəlmisiniz, salamat qalın, növbəti izahlarımızda görüşməyə ümid edirəm.